Bu pullu Dəmirov xəstəliyi bayaq vurğuladınız ki, təkcə dəri strukturunu pozmur, həmçinin müəyyən qədər daxili orqanlara da öz fəsadlarını verir. 5 psoriaz xəstəsindən birində psoriatik artrit başlaya bilər. Özü də müstəqil şəkildə pullu Dəmirovun dəri əlamətləri olmadan psoriatik artrit başlaya bilir. Bu zaman daktilit əmələ gəlir, pasientin falanqaları şişir, şişkinləşir, ağrıyır. Əlavə olaraq oynaqlarda ağrılar olur pasientdə. Bu pasientlərdə ağrılıq dərəcəsindən, yəni psoriatik artrit daha ağır gedir. Sonrasında isə iləri zamanda kardiovaskulyar problemlər yarada bilir. Biz pullu Dəmirov müalicəsində orta və ağır pullu Dəmirovda istifadə etdiyimiz dərmanlar ağır olduğu üçün bunlar dolayı yolla qaraciyəri zədəliyə, böyrəyi, yəni daha da funksiyasının pozulmasına gətirib çıxarda bilir. Bu yolla bəli, qaraciyər, böyrək zədələnir. Pullu Dəmirovda onun üçün pasientlərin əgər şəkərli diabeti varsa, dediyim kimi, metabolik sindromu varsa, bunu da tetiklədiyi üçün bunları da idarə etmək mütləqdir.